26 iyun Azərbaycan Silahlı Qüvvələri günündə hər birinizi xoş gördük, xəbərsizsiniz, yenidən efirdədir. Bugün çox mötəbər gündür, əsil bayramdır. Ali Başkomandanımızı və bütün hərbiçilərimizi Azərbaycan Silahlı Qüvvələri günü münasibətilə təbrik edirik. Onlara bu şərəfli işlərində uğurlar və müvəffəqiyyətlər arzuluyuruq. 26 iyun Azərbaycan Silahlı Qüvvələri günü münasibətilə Müdafiə Nazirimiz Zakir Həsənov ənənəvi və eksklüziv müsahibəsini ANS-ə verdi. Nüşahin Ağayevin təqdimatında olan bu müsahibəni sizə təqdim edirik. Ötən müsahibədə siz Azərbaycan Silahlı Qüvvələrində islahatlara başlandığını öyrənmişsiniz. Bir il keçib bu islahatlarımızın vəziyyəti nədir? Hansı işləri görüb başa çatdırmısınız, hansı işlərə hələ başlamamısınız və ya başlamışsınız, amma hələ davam edir? İlk növbədə bayram ərəfəsində bu tədbirə görə mən sizə minnətdarlığımı bildirirəm. Tamamilə düz buyurdunuz ki, Silahlı Qüvvələrin Ali Başkomandanı Möhtərəm Cənab Prezidentin birbaşa rəhbərliyi ilə Silahlı Qüvvələrdə islahatlar həyata keçirilir. Bu islahatlar bir neçə mühüm istiqamətləri əhatə edir və bu islahatlar mərhələ-mərhələ Silahlı Qüvvələrdə həyata keçirilir və biz bugün deyə bilərik ki, birinci mərhələni artıq biz yekunlaşdırmışıq və ikinci, üçüncü mərhələ həyata keçirilir və uğurla həyata keçirilir. İlk növbədə xatırlayırsınızsa, mən demişdim ki, birinci mərhələdə biz Silahlı Qüvvələrdə struktur islahatları həyata keçiriləcəyik və bu islahatlar həyata keçirildi. Və Ali Başkomandanın tapşırığı ilə biz ikinci mərhələyə silahlı qüvvələrdə modernizasiyanı həyata keçirməyə başladıq. Bu nə deməkdir? Bu deməkdir ki, silahlı qüvvələrdə yeni silahlarla, döyüş texnikası ilə köynələri əvəzləndi və bu mərhələ davam edir və yeni silah texnika silahlı qüvvələrin istifadəsinə verilir. Bilirsiniz ki, bu mətbuatdan da bilirsiniz ki, yeni tanklar, piyada döyüş maşınları, hava hücumundan müdafiə sistemləri, döyüş və digər helikopterlar, nəqliyyat helikopterları silahlı qüvvələrin istifadəsinə verdi. Tank əleyhinə döyüş maşınları, avadanlıq, rabit avadanlığı, digər texnika, bunların hamısı mərhələ-mərhələ silahlı qüvvələrin istifadəsinə verilir və digər silahlı qüvvələrin istifadəsində olan silahlar modernizasiya olunur. Bu, biz öz döyüş samolyotlarımızdan deyirik və hava hücumundan müdafiə digər sistemlərdən deyirik və onlar bugün modernizasiya olaraq yüksək səviyyə istifadə səviyyəsini gətirilir. Ümumiyyətlə, mən demək istəyirəm ki, islahatlar həyata keçirtməklə burada ilk növbədə bütün ordunun tələbatları, müasir onun qoşun döyüşünün aparılması nəzərdə tutulur. Elmi yanaşma nəzərdə tutulur. Ali Başkomandanın tapşırığı ilə biz dünyada gedən aparıcı dövlətlərin təcrübəsindən istifadə edirik. Mən xüsusi qeyd etmək istəyirəm ki, islahatları planlaşdıranda Azərbaycanın milli təhlükəsizlik konsepsiyası və hərbi doktrinası nəzərə tutulmuşdur. Bizim oradakı duran, orada duran silahlı qüvvələrin qarşısında vəzifələr yüksək səviyyədə icra olunması üçün silahlı qüvvələrdə islahatlar həyata keçirilir və sonucda silahlı qüvvələr bu vəzifələri yüksək səviyyədə yerinə yetirməyə qadir olmalıdır və qadirdir. İkinci mərhələni mən qeyd edəndə burada daha geniş toxunsaq bu mərhələyə, yeni silahlar gəlməklə biz bunları gələ şəxsiyyəti yüksək səviyyədə bunlardan istifadə etməyə bacarsın və müasir döyüşü aparanda bunlardan səmərəli istifadə eləsin. Bu da nəzərdə tutulubdur və bu istiqamətdə də mən indi döyüş hazırlığı haqqında deyəndə bunu da deyəcəm. Ona görə də bu mərhələni nəzərdə tutanda biz mütləq döyüş hazırlığı haqqında da deməliyik. Üçüncü istiqamət çox mühüm bir istiqamətdir. Təbii ki, hərbi təhsildir. Və döyüş hazırlığı haqqında biz deyəndə hərbi təhsili bundan ayıra biz bilmərik. Və ən mühüm istiqamətlərdən biri təbii ki, hərbi qulluqçuların sosial bazasının möhkəmləndirməsidir. Bax, bu mühüm istiqamətləri biz nəzərdə tutaraq, təbii ki, biz sonucda ordunun mənəvi-psixoloji durumunun haqqında deyəcəyik və ümumilikdə ordunun xidməti döyüş fəaliyyəti haqqında geniş sizə məlumat verəcəm.
Ben hesap edirəm ki, biz ikinci mərhələni, bu modernizasiya məsələsini uğurla həyata keçirdirik və mən qeyd etmək istəyirəm ki, bir Rusiya Federasiyasından yox, digər dövlətlərdən də biz müasir silahlar alırıq və istifadə edirik. Və mən deyim ki, bugün biz onların bir-birinə inteqrasiyasını da nəzərdə tuturuq. Ki onlar qoşun müasir döyüşdə onlardan istifadə edəndə təbii ki, bunlar bir-birinə dəstək olmaqla vəzifəni yerinə yetirməyə yardım olsun bir-birinə. İkinci məsələ, üçüncü mərhələ mən döyüş hazırlığı haqqında demək istəyirəm. İlk növbədə təhsil. Biz burada da islahatlar həyata keçirdik. Qardaş Türkiyənin təcrübəsindən biz geniş istifadə edirik. Və bugün də biz təbii ki, müəllimlərin də mübadiləsini aparırıq. Bura gəlirlər, dərs deyirlər, bizimkilər gedirlər, orada dərs deyirlər, təcrübə topladılar. Bizim yeni proqramlarımız var, planlarımız var. Burada da biz həm müəllim mübadiləsi, həm zabitlər mübadiləsi biz planlaşdırmışıq və digər, belə deyək, döyüş hazırına təhsil olan, təhsilə təhsil olan işlərimiz var. İndi hamısı haqqında burada demək də olmasa, mən ümumiyyətlə bunları ümumiləşdirmək istəyirəm ki, bunların hamısı birbaşa təhsilin təkmilləşdirməsinə və belə deyək, döyüş hazının artırmasına dəstək olacaq. İkinci, bir məsələyə də toxunmaq istəyirəm, biz burada elmi yanaşmaya da biz çox ciddi diqqət veririk. Bizim Elmlər Akademiyasında bir işimiz var, Yüksək Rabitə Texnologiya Nazirləri ilə də bir işimiz var. Elmlər Akademiyası burada bizə dəstək veribdir. Biz bizim Hərbi Akademiyamızda adyuktura açmışıq, artıq elmi baxımdan təqiqatlar aparacaq, biz elmi baxımdan zabitlərin hazırlığını həyata keçirəcəyik. Bunlar hamısı təhsilə təsiri var və gələcəkdə də biz daha böyük maliyyətlər əldə etmək istəyirik. Bununla yanaşı, döyüş hazırlığı haqqında deyəndə, davam edəndə, biz döyüş hazırlığının bu 2007-də biz son tələ görüşündə dedim ki, 2005-ci il döyüş hazırlığı ilidir. Bunu bizə birbaşa tapşırığı Möhtərəm Cənab Prezident Ali Başkomandan veribdir. Buna biz hazırlığımızı görmüşdük. Artıq bizim poligonlarımız döyüş hazırlığı yüksək səviyyədə təşkil edilmək üçün hazırlanıbdır. Və bu poligonlarda belə deyək, sırf real döyüş vəziyyətinə yaxın şərait yaradıbdır. Və biz bu poligonlarda şəxsiyyətimizi gecə-gündüz hazırlayırıq ki, onlar müasir döyüşə hazır olsunlar, müasir silahdan istifadə eləməyə hazır olsunlar və bu poligonlarda mən xüsusi qeyd etmək istəyirəm. Bilirəm ki, bu sual da olacaq. Real Dağlıq Qarabağdakı olan şərait və düşmənin hazırlaşdığı döyüşlərə biz hazırlıq həyata keçiririk. Bunu mən demək istəyirdim və təlimlər buna yönəlibdir. Real döyüş vəziyyətinin yaxın, maksimum yaxın şərətdir. Yəni, Dağlıq Qarabağı separatçılardan azad etmək planı və bu plan üzrə iş. Bir mənalı şəkildə mən sizə Möhtərəm Cənab Prezidentin Silahlı Qüvvələrin Ali Başkomandanın sözlərini xatırlatmaq istəyirəm. Ali Başkomandan deyib ki, biz ikinci erməni dövlətin Azərbaycan torpaqlarında yaranmasına imkan verməyik. Bir mənalı şəkildə. Torpaqlarımız nəyin bazına olur olsun, azad olmalıdır, bu da belə də olacaq. Cənab Azir, siz bir qədər əvvəl hərbi texnologiyalarla danışdınız və mənim yadıma Ermənistan mətbuatında daha çox səsləndirilən belə bir fikirlər düşür ki, bizim keçilməz istehkamlarımız var, bizim çox güclü təchiz olunmuş barikadalarımız var və s. və daxır. Sanki 19-cu əsrdə oturub, 20-ci əsrdə oturub, 22-ci, 21-ci əsrdən var beləmək istəyən insanlardır bunlar və elə bir ki, varlıqda yaşamırlar və doğrudan da başa düşürlər ki, bugün də klasik cəbhə modeli, klasik döyüş modeli qüvvədədir. Mən onu da bilirəm ki, siz həmişə sərgilərdə xüsusilə mən bilmirəm, Azərbaycan dilində onu gedmək olar, o effekti verirsən, amma elə varlıqca da deyəcəm, biz spotniklərlə maraqlanırsınız. Yəni, texnologiyalar artıq mümkün qədər daha az itki ilə daha çox düşünən itki verməyə vadir eləməkdir və bu baxımdan istəyirdim bilən, bizim bu günləri imkanlarımız nə dərəcədədir, dönüş yardışlarımız nə dərəcədədir, biz pilotsuz idarə olunan hərbi texnikalarla artıq tam övünə bilərik mi, qurulana bilərik mi ki, qarşı tərəfin barikadası, istehkanı bizim üçün maraqlı deyil artıq. İlk növbədə mən deyim ki, siz öz sualınızın cavab verdiniz ki, indi hansısa daşın qayının arxasında bizdən mənim iş görülmür. İkincisi, mən deyim ki, dünya tarixində, döyüş tarixində heç vaxt olmadı, kimsə bunun öz canını qutara bilibdi. Bunlara o kömək eləyə bilməyəcək. Bunlar da bunu yaxşı bilirlər.
O ki qaldı müasir texnologiyaları bugün mən qeyd etdiyim kimi Ali Başkomandanın diqqət və qayğısı nəticəsində Azərbaycanda Azərbaycan silahlı qüvvələri ən müasir silah və texnikanın avadanlığını təchiz olundu. Biz düşmən cəbhəsində düşmənlərin belə deyək mühafizə bölgəsində səngərlərində nə baş verir hamısını bilirik. Elə bespilotniklərə daxil olmaqla bizim kəşfiyyat məlumatlarımız genişdir. Hətta mən sizə deyim ki, bizim bespilotniklər deyirsiniz, bu pilotsuz uçaqlar hamısı yüksək səviyyədədir. Hətta mən xüsusi qeyd etmək istəyirəm ki, bizim Hərbi Sənaye Nazirliyi də bunları istisal edirik, yüksək keyfiyyətli istisal edirik və biz bunlardan istisal edirik və onların digər növlərinin də istisalına bu yaxınlarda başlayacaqlar. Artıq bu məsələ də həll olunubdur və bunlar silahlı qüvvələrin imkanlarını daha yüksək səviyyədə təşkil edəcək. Bundan başqa digər belə deyək bizim imkanlarımız var. Həm belə deyək əgər biz bunların bu məsələ sualına cavab versək, bizim yüksək səviyyədə tam dağıdıcı gücə malik olan artilleriyamız, raket qoşunlarımızın istifadəsində olan silahlar var və digər avadanlıqlar, belə deyək, injener avadanlığımız və texnikamız var, hansı ki bu məsələləri asanlıqca yerinə yetirəcək. Bu onlara kömək eləməyəcək. Bunlar da onu bilirlər. Və son vaxtlar daha çox səy göstərirlər, mənə məruz edirlər cəbhə bölgəsində, millətin hamısını töküblər, bütün imkanlarının çalışılır, istifadə eləsin, möhkəmləndirsin. İlk növbədə mən fikirləşirəm ki, bu daxili auditoriyaya yönəlibdir. Əsgərlərini sakitləşdirmək üçün ki, biz sizə elə şərait yaradırıq ki, onlar sizi bura gəlib sizə çatmayacaqlar. Bu tamamilə bir cəfəngiyədir. Bunlara ümid eləməsin. Mən bunlara buradan da mesaj göndərirəm ki, onlara kömək eləməyəcək. Sayın Nazir, hər bir islahat, hər bir tədbir ona deməlidir ki, şəxsiyyət qorunsun. Yəni ki, insan ikisi olmasın. Biz bilirik ki, ağır bir il yaşadıq. Daha doğrusu, o ağır ildən qat-qat ağır ilə qarşı tərəf yaşadıq. Və mənim bizim verdiyimiz ilkdən xəbərim var. Yəni biz bilirik ki, bu məlumatı biz kütə informasiya vasitə olaraq yaymışıq. Amma mən daha çox qarşı tərəfin verdiyi fikri maraqlandırır. Rəsmi olaraq sizin əlimizdə hansı məlumat var ki, Ermənistan bu il ərzində fəal döyüş hərəkətləri zamanı neçə hərbi qulluqçu itirib? Sizə tam rəsmi deyirəm ki, Ermənistan 2015-ci ildə döyüş şəraitində 60-a yaxın hərbi qulluqçu itiribdir. Onların kütləvi informasiya vasitələri ilə siz ancaq Ermənistandan çağırılan və böyük şəhərlərdən xidmətə çağırılan hərbi qulluqçular haqqında məlumat alırsınız. Digər şəhərlərdən, rayonlardan ondan məlumat vermirlər. Düzdür, hərdən birdən bu onların müxalifətində olan kütləvi informasiya vasitələri ilə biz məlumat alırıq ki, onlar itki veriblər, gizlədirlər, valideynləri dilə tuturlar. Qarabağdan olan itkiləri heç bu nümayiş etmirlər, məlumat vermirlər. Çoxlu sayda Suriyadan və digər dövlətlərdən, erməni və digər millətdən çağırılan Qarabağda xidmət edən və yaşayanların itkiləri haqqında ümumiyyətlə məlumat vermirlər. Ancaq bizdə onların kütləvi vasitələrindən başqa dəqiq məlumatlar var. İndi hardan bu məlumatlar var da deyə bilmirəm. Və tam biz əminik və bizdə bu məlumatlar var ki, onların itkisi 60-a yaxındır bu il. Döyüş itkiləri. Ancaq bunların itkiləri ondan da çoxdur. Ona görə ki, orduda olan aşağı səviyyədə nizam-intizam, aşağı səviyyədə təchizat, orduda xəstəliyin baş alıb gedir. Çoxlu sayda xəstəlikdən dünyasını dəyişənlər var. Aşağı təchizat və aşağı nizam-intizam qarşılıqlı əlaqələrdə çox böyük problemlər var. Və biz bunun sübutu odur ki, dəfələrlə biz şahid olmuşuq ki, kütləvi informasiya vasitələri ilə ki, Ermənistanda əskər anaları hücum edilir gündə prezident qonaqxanasına və digər dövlət qurumlarına ki, uşaqların bax belə necə deyirlər, döyüş itkisi və qeyri-döyüş şəraitində itkilərin qarşısı alınsın. Mən fikir verirəm mətbuatımıza elə informasiya vasitə olaraq bizi olan məlumatlara da elə bil ki, son bir ildə Azərbaycanda qeyri-döyüş şəraitində həlak olanların sayı azalıb. Necə nail olmuşsunuz buna? Çünki yadımda bu məlumatlar avtomatla ehtiyatsız davranırdı, kimsə özünü asırdı. İndi bu xoşa gəlməz statistika davam etmək istəmirəm. Təbii ki, biz tam şəkildə bunun qarşısını almağa əlim nail olmamışıq və biz belə deyək,
nail ola da bilməli, ona görə ki, dünyada belə praktika yoxdur. 10 minlərlə insan silahla müxtəlif tərbiyə almış, müxtəlif səviyyəli inkişaf etmiş insanlar silahdan davranmaqla cəbhə bölgəsində gərginlik içində xidmət aparırlar. Ancaq mən deyim ki, ümumiyyətlə statistika göstərir ki, azalma istiqamətində gedir. İlk növbədə mən bunu qeyd eləmək istəyirəm ki, tərbiyə işin təşkilində irəliləyiş var, sosial bazanın möhkəmləndirməsində irəliləyiş var. Hətta biz yadınızda da qeyd eləmişdik ki, keçən görüşümüzdə ki, biz ordu daha çox müqavilə ilə müddətdən artıq xidmət edən əskərləri cəlb elədik. Bizim bütün döyüş maşınlarının ekipajları və digər vəzifələrdə müddətdən artıq xidmət edənlər xidmət edirlər. Ancaq öbürsü tərəfdən bunların digər problemləri üzə çıxdı. Bu ailə problemləri, bu avtoqazalar. Ona görə də indi bizdə statistikada bəzi dəyişikliklər oldu. Bu müddətdən artıq xidmət edənlərlə onlar hamısı axı xidmətdən sonra əksəriyyəti minilər maşınlarına gedirlər önlərinə. Bizdə də bu yollarda bu problemlər çıxdı. İndi qazalardır. Bəli, indi onun üzərində işləyir. Şəxsi avtomobil nəqliyyatində hərəkət edir. Qazalar törədirlər. Onlara qarşı qaza törədirlər. Və ona görə də biz bu istiqamətdə də işlərimizi görürük. Təbii ki, bunların əksəriyyəti ailəvidir. Ailə problemlər çıxır. Əskər mücahiddən Hasan dedi. Düzürdün sıraya. Deyirdin ki, saat 10-dir, yatmaq vaxtıdır, sonra dön, ged yat. Bunlar isə xidmətdən sonra hüququ var, gedir öz ailəsində. İndi başqa cür sorular. Bəli, ona görə də bu istiqamətdə də indi biz işimizi təkmilləşdiririk. Burada da istəyirik ki, işimizi həyata keçirdik. Bununla yanaşı mən qeyd eləmək istəyirəm ki, xüsusi qeyd etmək istəyirəm ki, sosial bazanın möhkəmləndirməsi birbaşa tərbiyə işinə təsiri var. Bu istiqamətdə böyük bir işlər görülübdür. Mən xüsusi qeyd etmək istəyirəm ki, möhtərəm cənab prezidentin diqqət və qayğısı nəticəsində əsgər təminatında böyük irəliləyiş var. Həm ərzaq təminatında, baxın, əlavə nə qədər ərzaq növləri daxil oldu. Əlavə nə qədər milli xörəklər, həm isti vəziyyətdə, həm konservləşmiş vəziyyətdə, cəbhə bölgəsində biz əlavə pendir, yağ, ət, balıq, qavidla, kalbasa, meyvələr, tərəvəz, hansı orduda ilin 12 ayı pomidor xiyar verirlər. Bax, bu təminatda böyük irəliş bu da təsirini göstərdi. İkinci məsələ, baxın görün, əskərlərin əşya təminatının nə qədər irəliş oldu. İlk növbədə yataq dəstəri tam dəyişildi. İndi bizim hər bir əskər ortopedik döşəkdə yatır. Şimdi bu balıcla yatır. Əlavə hamam dəsmalları əlavə olundu, keyfiyyətli. Həm üz, həm ayaq, həm də hamam dəsmalları. Baxın, nə qədər hamam camaşırxana sistemləri. Səhrə, bizim Gəncə zavodumuzda cənab prezidentin tapşırığı ilə səhrə hamamları, camaşırxanaları istifadəyə verildi. Bunların hamısı kompleks şəkildə əskərlərin mənəvi psixoloji durumuna və belə deyək, döyüş hazına təsiri var. Biz baxaq görə, indi mən burada deyəcəm, nə qədər yeni tikirlər. Baxın, biz 4 dən hərbi səhərin, hərbi şəhərcinin açılışını elədik. Bu ayın axırı, indi vaxtımız olanda gələn ayın əvvəlində bir hərbi şəhərcində açılışını eləcək. Ancaq avqustun ayının sonuna kimi 10 böyük hərbi şəhərcilərin açılışı olacaq. Müasir, işıqlı, yüksək standartlara uyğun əskər yataqxanaları, əskər yeməkxanaları, hamam camaşırxanaları, mərkəzləşdirmiş istilik sistemləri, sinif otaqları, simulyasiya mərkəzləri, qaradaxlar və çox önəmlisidir, zabitlər üçün xidməti mənzillər həmin hərbi hissələrdə ki, döyüş hazırlığı yüksək səviyyədə təşkil olunsun. Mən baxdım, indi tikintilər gedir, artıq yekunlaşmaq üzrədir. Ən müasir mebel avadanlığı. Bunlar hamısı təbii ki, döyüş hazırlığına və mənəvi psixoloji duruma təsiri var və biz əminik ki, gələcəkdə də bu işlər davam olacaq və möhtərəm cənab prezidentin diqqət və qayğısı nəticəsində qısa bir müddətdə biz ikinci mərhələni infrastrukturun təkmilləşdirmə ikinci mərhələsini başlayacaq və ikinci mərhələsini yekunlaşdıracaq. Mən tam səmimi deyirəm sizə və məsuliyyətlə deyirəm. Digər SND dövlətlərin müdafiə nazirləri ilə və digər dövlətlərin müdafiə nazirləri ilə görüşürük. Azərbaycan silahlı qüvvələrindəki gedən iri miqyaslı tikintilər burada. Digər dövlətlərdə belə şey yoxdur. Tam məsuliyyətini deyirəm. Deyirəm ki,
Biz ondan çox hərbi set tikirik, bu il istifadəyə verəcəyik. Çox maraqlı yanaşırlar bu məsələyə. Demirəm ki, biz digər tikirlərdə, indi bu yaxınlarda biz ən müasir Xəzərdə hərbi dəniz bazasının açılışının şahidi olacaq. Xəzərdə hərbi dəniz bazasıyla bağlı bizim bir neçə sualımız olacaq. Amma mən istəyirəm elə mətləbdən dayanmadan qayıdaq sizin bir yıldan qabaq bizə verdiyiniz müsahibənin məsələnin o fragmentinə. Haradan ki, siz demişsiniz ki, Azərbaycan əskəri hərbi qulluqçu olacaq, süpürgəçi olmayacaq, məişət işləri ilə məşğul olmayacaq və dediklərinizin də nəticəsində belə bir qənaət hasil edirəm ki, dediniz və etdiniz. Bugün Azərbaycan əskəri süpürgəçi olamır, bugün Azərbaycan əskəri ilə pişirmir. Bunu elə mi belə qətiyyətlə tanıdır? Elədir. Cənab Prezidentin tapşırığı ilə biz hərbi qulluqçuları bütün təsərrüfat işlərindən kənarlaşdırdıq. Onların vaxtı səmərəli şəkildə ancaq döyüş hazırlığına sərf olmalıdır. Və bugün silahlı qüvvələrdə 20 minə yaxın mülki şəxs işlə təmin olunubdur. Xüsusilə də cənab prezidentin tapşırığı ilə bu şəxslər cəbhə boyu kəndlərdən, rayonlardan bu işə dəvət olunubdur və onlar təsərrüfat işlərində istifadə edir. Və mən deyim ki, onun xeyri nəticəsini biz artıq görürük. Mən hər dəfə hərbi sıraya gedəndə, döyüş bölgəsində gedəndə mütləq əskərlərlə yemək yiyirəm. Çox keyfiyyətdir. Dadlı. Ona görə ki, bu xörəyi pişirənlər bizim xanımlardır. Bunlar bunu ürəyinə pişirirlər. Bunlar əskərlərə pişirəndə elə bil öz balaları üçün pişirirlər. Hətta onların gelib görüşür. Hətta mətbuatdan da bunu izləyirsiniz. Mən deyim ki, təbii ki, fərq böyüdür. Bir var ki, əskər pişirsin, bir də var ki, təcrübəli xanım pişirsin və bu çox mənə çox xoşuma gəlir. Mən gedirəm, onun içində yiyirəm. Özü də cənab prezidentin tapşırığı ilə bu islahatlardan sonra çox sayda milli xörələrə üstünlük verir. Mən gedəndə əskərlərin dolma yiyirəm, küftə yiyirəm, bozbaş yiyirəm, plov yiyirəm, piti yiyirəm. Təbii ki, bunlar hamısı əskərlərin xidmətinə, daha yüksək səviyyə xidmətinə dəstək olur. Süpürməkdir, qab yumaqdır, bağbanlıqdır, elektriklıqdır. Bunların hamısını biz mülki adamları cəlb edirik. İkinci tərəfdən, təbii ki, 20 min iş yeridir. Öyətən, cənab prezident vəzifəni də belə qoymuşdur. 20 iş yeridir. 20 min ailə maliyyə dəstəyi alır bundan. Üçüncü tərəfdən biz, belə deyək, nəzarət, mülkü nəzarət kimi də buna baxırıq. Bu ki, gələn, bu xörəyi pişirmək üçün gələn produktların keyfiyyəti yüksək səviyyədə olmalıdır. Mən həməşə girəndə soruşum ki, siz bu xörəyi pişirəndə bu gələn ətdir, tərəvəzdir, hamısı qeydirir ki, yüksək səviyyədədir. Buna görə də biz ciddi nəzarət qoymuşuq. Biz laboratoriya yaratmışıq və iki bir-birindən asılı olmayan idarələr biri alır, obesinə təfil verir. Məsuliyyəti bu da daşıyır, bu da daşıyır. Ona görə də bu istiqamətdə mən deyim ki, çox düzgün Möhtərəm Cənab Prezidentin Ali Baş Komandandan qərar qəbul olmuşdu və onun biz nəticəsini, artıq xeyrini bütün ordu hiss edir.